adlı adlanan nəslin azı 400 illik tarixi məlumdur. Şəhərin anası da həmin nəsildəndir. Atası Yusif Ağa kənddə, ömrünün son illərini isə Qazax şəhərində yaşamışdır. Gözəl saz ifadəsi olması məlumdur. Şair uşaqlıq illərini doğma kəndində keçirmiş, ibtidai təhsilini kənddəki Rus Tatar məktəbində almışdır. Onun 6 yaşı olarkən Məhbub xanım 28 yaşında vəfat edir. Səməd atası Yusif Ağanın və ana nənəsi Ayşə xanımın himayəsində böyür. Şairin ana nənəsi Ayşə xanım görkəmli Azərbaycan şairi və dövlət xadimi Molla Pənah Vaqifin nəslindən idi. 1918-ci ildə görkəmli ədəbiyyatşünas və maarifçi Fəxrəddin bəy Köçərli Qori Müəllimlər Seminariyasının Azərbaycan şöbəsini Qazaxa köçürərək Qazax Müəllimlər Seminariyasını təşkil edir. Bu məktəbdə qəbul olunan kənd uşaqları arasında Səməd və Mehdixan Vəkilov qardaşlar da vardı. Mehdixan Vəkilov Səmədin böyük və yeganə qardaşı olmuşdur. Qardaşı Hacı Məmməd və bacısı Nabal isə uşaq yaşlarında vəfat etmişdilər. Səməd Vəkilov gəncliyində hər şeylə maraqlanan, həssas, bununla yanaşı çox qətiyyətli, möhkəm iradəli hazır cavab olmuşdur. Təhsilə başladığı ilk günlərdən ondakı fitri istedad özünü göstərmişdir. Bu illərdə o Vaqif, Vidadi, Zakir və Sabir yaradıcılığı ilə yanaşı Pushkin və Lermontovun türk şairlərindən Tofiq Fikrət, Namiq Kamal, Mehmet Emin'in əsərləri ilə də tanış olur. Məlahətli səsi olduğundan gözəl oxuyur, məharətlə saz və skripka çalır, şiir deyib, həvəskar tamaşalarda çıxış edirdi. 1922-ci ildə şairin atası Yusif Ağa, bir il sonra isə nənəsi Ayşə xanım vəfat edir. Bundan sonra Səmədə və qardaşı Mehdixana onların bibisi qızı Qarğı göstərir. 1956-cı il martında Səməd Vurğunun 50 yaşı tamam olur. Şairin yubileyini keçirməsini hazırlıqlar çərçivəsində Azərbaycan SSR rəhbərliyi tərəfindən Azərbaycanın xalq şairi adı təsis edilir. Məqsədi Azərbaycan xalqının dahi şairi, unudulmaz şairi, xalq şairi Səməd Vurğunun anadan olmasını, yəni yubileyi bu münasibətlə bilirsiniz ki, bu il Azərbaycanda dövlət məktəblərində, universitetlərdə, müəssisələrdə Səməd Vurğunun yubileyi qeyd olunur. Səməd Vurğun həqiqətən də xalqın şairi idi. O bir gözəl bir şair idi. Baxmayaraq ki, onun ömrü qısa olub, yəni cəmi 50 il yaşayıb, 1906-cı ildə anadan olub, 1956-cı ildə dünyadan köçüb. Bu 50 ildə Səməd Vurğun, belə desək, bəlkə də bir 1000 illik, belə desək, bir ömrü yaşayırdı. Yəni xalqın arasında çox sayılı seçilən şairlərdən olub, xalq Səməd Vurğunu çox gözəl sevir, əsl xalq şairi olub, onun yazdığı bütün şiirlər, onun yazdığı bütün əsərlər hamısı xalqın dilində olub. Yəni elə yazıb ki, bütün xalqın nümayəndələrinin hər biri onu dərk edib, onu başa düşə bilir. Azərbaycan mənim ürəyimdir. Azərbaycan mənim nəfəsimdir. Azərbaycan mənim həyatımdır. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit axan arazları sınamışam dostu yarı. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən, ayrılar mı könül candan, Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana, hancı səmtə, hancı yana, hey yutsam da yuvam sənsən, elim, günüm, obam sənsən, fəqət səndən gen düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma dərd düşəndə, olar, aylar, illər məni, qınamasın ellər məni. Ey azad gün, azad insan, doyunca iç bu baharda, bizim xanlı xonçalardan, sən çınarlar kölgəsinə, alqış günəş ölkəsisin. Hey baxıyam bu düzləyə, ala gözlü gündüzləyə, qayxallı ağ üzləyə, könül istək
şeir yaza, gençleşiyem yaza yaza. Sizi burada Gönül hoşlandım. keçir Qarabağdan, gah o dağdan, gah bu dağdan, akşamüstü Göyzaddan, havalansın xanın səsi, Qarabağın şikəstəsi, gözəl vətən, mənam dərin, beşiksən gözəllərin, aşıq deyər sənin sərin, sən güləşin bucaqsan, şehir sənət ocaqsan. Dağlarının başı qardır, ağır pəyin bulutlardır, böyük bir keçmişin vardır. Bilinməyir yaşım sənin, nələr çəkmiş başım sənin. Düşdü uğursuz dillərə, nəs aylara, nəs illərə, nəsillərdən nəsillərə. Böyük bir şöhrətim vardır, oğlum, qızım, bəxtiyar. Min qazaqda çöylən ata, yalmanlar yata yata, atqan tərə bata bata. Göy yaylaqlar belinə qalx, çəpəz dağdan göy gələ bax. Lənkəranın gülü rənk-rənk, yurdumuzun qızları tək, dəmlə çayı töşvər görək, anamın dilbər gəlini, yadılara atma əlini. Sarı sümbül bizim çörək, pambığımı çiçək-çiçək, hər üzümdən bir şirə çək, səhər-səhər ac qarnına, qüvvət olsun qollarına. Yerdən ayağını quş kimi üzüb, yağ kimi dartılıb, ox kimi süzüb, yenə öz sümünü nizamla düzüb. Baş alıb gedirsən hayana ceyran, əzəldən meylini salıb çöllərə, bəxtini tapşırdın bizim ellərə. O qara gözlərin düşdü dillərə, dişlərin oxşayır mərcana ceyran. Bir məsəl qalmışdır ata babadan, uçar da turazdır, qaçar da ceyran. Bir mən deyirəm ki hüsnünə heyran, şöhrətin yayılıb hər yana ceyran. Sükuta qərq olmuş ürəyimlə mən, keçirəm yenə də Muğan çölündən, yanında balası yağış gölündən, əyilib su içir bir ana ceyran. Elə ki sonbahar min musat qurur, kolları, kosları yıxıb uçurur, sıxlaşıb bir yerdə baş-başa durur, düşəndə çoxluğuna borana ceyran. 10 addım kənarda yatmayır təkə, gəzinir oylağa baş çəkə-çəkə. Gələn qaraltıdır yoxsa təhlükə, bir özünə baxır, bir ona ceyran. Of suyun saf eylə, keçmə bu düzdən, o çöllər qızını ayırma bizdən. Qoyma ağrı keçə ürəyimizdən, qıyma öz qanına, boyana ceyran. Nə gözəl yaraşır Muğana ceyran. Neymətsə də gözəl şeir, şair olan qəm deyir, ömür keçir bu adətlə, uğurlu bir saadətlə. Görən məni nədir deyir, saçlarına düşən birdən, şair, nə tez qocaldın sən. Ovçuluğa meyil saldım, gecə gündüz çöldə qaldım. Dağ başında enib düzə, bir ox kimi süzə-süzə. Neçə ceyran nişan aldım, cavab gəldi güllələrdən. Şair, nə tez qocaldın sən. Nazlandıqca sərin külək, sahillərə silər gərək. Bizim Bakı, bizim ürək, işıqdadır qüvvət sözü, səhərlərin ülkər gözü. Bahar nə xoş gəlir, ruha dad verir, xəyala, duyğuya qol qanat verir. Var olsun şeirimiz, şairlərimiz, hər gülə çiçəyə təzə ad verir. Çıxır dağ döşünə körpə quzular, tərlərin səsini əks edir sular. Səhər yuxusundan ayıldır məni, sinəmə sığmayan böyük duyğular. Könül dinc durmayır, oynayır yenə, əzəldən aşiqəm həyat şeirinə. İlk dəfə oğlumun əlindən tutub, çıxmışam səhərin təran serinə. Ölümə can vermə, ölsəm baharda, könül müqəddəsdir, qalmasın darda. Baharın eşqi ilə çıxır yuvadan, balası dalında, qarışqalarda. Yaşıl köynəyini geyinir meşə, qoy yaxama quş kimi qonam bənövşə. Qoy məndən dərs alsın qoca təbiət, o da könlüm kimi gülsün həmişə. Bahar nə xoş gəlir, ruha dad verir, xəyala, duyğuya qol qanat verir. Var olsun şeirimiz, şairlərimiz, hər gülə çiçəyə təzə ad verir. Qulaq asın görək. Saç durun. Binələri çadır-çadır, çox gəzmişəm özüm dağlar. Qüdrətiniz sizdən aldı, mənim sazım, sözüm dağlar. Maral gəzər asta-asta,
Enipçələr çeşmə üstə, gözüm yolda, könlüm səsdə, deyin necə dözüm dağlar. Geyib əskər paltarını silahlandı qəhrəman. Onun polad sinəsinə sığışmadı ürəyi. Dayan deyib, yaxın gəldi öpdü onun alnından. Yaz gününün xoş səhəri, bir də dağlar küləyi. Ana, getdim salamat qal deyib öpdü qarını. Ana igid balasına açdı öz qollarını. Üz gözündən öpə-öpə bağrına bastı onu. Ana yurdum bu qəhrəman, bu namuslu oğlunu. Dedi, oğlum, göz bəbəyim, sənə ömür çiçəyim. Tarixlərin şahididir mənim bu ağ birçəyim. Görürəm ki, qəhrəmansan, sənə halaldır südüm. Qulağında yaxşı qalsın, mənim sənə öyüdüm. Biz sənsiz də dolanarıq, uğur olsun yoluna. Qılıncını çalan zaman qüvvət gəlsin qoluna. Sən düşmənin qabağında igid tərpən vüqarla. Tüfəngini təmiz saxla, atını da tumarla. Öz yerində olsun gərək igidin yar yarağı. Hər gün yeni bir zəfərlə gəlsin onun sorağı. İgid balam, hərçənd ki öz ananam mən sənin. Çörəyi ilə böyümüsən bizim ana vətənin. Bizim evlər xətailər, Koroğlular yurdudur. Hər nəfəri güllə batmaz, top dağıtmaz ordudur. Payız vaxtı bağçaların meyvələri dəyəndə, şaftalılar şirələnib budağını əyəndə. Göndərərəm sovqatını, sənin də öz payını. Sən də artır öz əlinlə zəfərlərin sayını. Əskər artıq yola düşdü, dağ tərpəndi yerindən. Günəş yaydı şöləsini vətənin göylərindən. Ana baxdı öz oğluna, su da səpdi dalıca. Şair qəlbi bu səhnədən ilhamını alınca. Yaşa dedi ey qəhrəman, yaşa dedi ey vətən. Sonra şair dodaqları öpdü ana əlindən.